Salam əz dostlar və dəyərlilər, yeni videoda hər birinə salamlar. Ümid edirəm ki, bu videoda sizlər işinizə yarayacaq bir video olacaq. Çünki bu videoda təqdim edəcəyim sayt həqiqətən də möhtəşəm və müxtəlif dilləri özündə cəmləşdirən saytdır. E, və məsəl saytın adını burada görürsüz, amma əgər e, videonu da indi belə izləsəniz, bu mənə Çox kömək etmiş olar. Bunda bu sahədə mənə çox kömək etmiş olarsa, çünki videolar 15 saniyə izləyib test saytın üzərinə gedirsiz və ə, demək olar ki, videoda olan əziyyət birnə batır. Deyək ki, mən burada ə, bir dili seçdim, məsələn, Koreya dilini. Baxın, məsələn, bu söz sözlər uyğunlaşdırma bölməsinə aid işləmə tapdım. Məsələn, bu işləməni elədim və burada feedback-in də verdi mənə. İndi gəlin mən sizə saytı tam olaraq izah edim ki, sayt bizə nə verir. Ə, daxil oldum bura. Burada e, mən bir dili seçirəm. Məsələn, mənim indi öyrəndiyim Yunan dili, çox sevdiyim dildir əslində. E, amma bir növdə çətin dil gəldi. Səslənməsə amma xoşuma gəlir. Məsələn, burada müəyyən mövzular var, burada müəyyən e, bölmələr var. Əslində bu çətin bir bölmədir. Yenə deyim ki, əşağı bir bölmə sayılmır. E, necə deyirlər, e, burada çalışmalar olsun, falan olsun. Yəni bildiyiniz kimi asan deyil. Tamam mı? Və burada bizə gətirilməyə yəni çalışan çalışmalar təqdim edir. Məsələn, mən burada heç ə, dilini seçmirəm. İstənilən qeyri ixtiyarı bidir seçirəm. Üzrə sayın, çünki ə, sayt bəzi hallarda tam olaraq donur. Məsələn, Yapon dilini seçə bilərəm, Qara dilini seçə bilərəm. Məsələn, burada elə Kore dilini seçim, bayaq seçdim. Baxın. Burada bir müxtəlif bölmələr açır, nəticələr açır. Fikir verin. Yəni bunlar hamısı mövzulardır. Və burada dinləmə, YouTube kanallarına olan, ümumiyyətlə ə, müxtəlif video dərslər falan filan, məsələn, mən üzərinə vururam və həmçinin burada PDF şəklində yükləmələr var və MP3 şəklində də yükləyib rahat şəkildə evdə başlaya bilərsiniz və burada göstərir ki, bizi nə gözləyir növbəti dərsdə. Və müxtəlif çalışmalarla bizi feedback verir. Əslində sıfırdan başlayanlar üçün mütləq deyil, amma müəyyən bir leveldə olanlar artıq diri inkişaf etdirmək istəyənlər üçün çox yaxşıdır. Və məsləhət edirəm ki, bunlardan istifadə edəsiniz. Yəni saytda digər dillər də var. İngiliscə ilə başqa hər bir dil var demək olar. Yəni bir ingilisdir. Demək olar ki yoxdur. Aşağı yerləşdirəcəm orada rahat çəkilib.